Sara yine küçelerde orada hanımla oturup gedim yaxınlaşım ona. Çıtma, çıtma bıçak, çıtma bıçak. Salam xanım. Elə qal, qal, qal. Çıtma çal, çıtma. Bir dənə çıtma bıçak. Salam xanım. Salam Mecim, xanım kameramın qabağında susu. Bir dənə. Uşaq, çıtma, çıtma. Bir dənə çıtma. Ay, sağ ol çal. Et, hə, çəkin. Hə. Adın nədir, mənim bala? Kim uşağıdır ki? Hə, adım bilmirsin. Və videoyu necə başlayayım axı? İndi istəyirdi, bu da məşhur olsun istəyirdi. Hə, bax. Adın nədir? Hə, qaçdı kiçik, görürsən, indi uşaqlar verəm. Salam, olar sizdə bir çıtımı bu çalarsan. Salam, mələkim. Gün təpibə vuracaq, sonra sənə deyəcəyəm. Sarılıq olatsan günəşdə. Günün altında. Bu gün də pərri, pərri başlı gün. Xanım, buyurun, oturun biz öz parkımızda. Mənim vəçlə harada ötürsün, burada taparsan. Aha, oturun. Çox gözəl. Getdi, yaydı, ürəyimdən şey keçdi. Bəli, nə? Sajda, qara ciyər. Qovurma. İyilənəcək bu qara ciyərdir, uşaq yetim evə gedirmir, deyir ki, burada olmuyor. Hə, lap gözəl. Uşaqlama çətin məsələdir. Qara ciyər almışsınız? Hə, qara ciyər, zat biraz getdi, aldım uşaqlara. Özüm heç almadım, nəysə. Buyurun, xanım. Sağ olasın, mən... Qohum evliliyindən deyirsiniz, o sual verəcəksiniz, %100 qohum evliliyi ki, əm oğlu ilə, dayı qızı qızı ilə, uşaq qızlar qaldı yurtda da. Cənə bir nəsildə, birinin qızı bir şey olanda dayı götürürdü özü şey için. Belə bir şey yox, qaldılar yurtda. Hə, qutardı, getdi. Qismət bağlandı da. Ondan bağlıdır. Və indi getdi, bizim dövrümüz yaxşı da qutardı, biz getdi, gedən getdi, alan aldı, satan satdı. İndikilər bəxsin. Bir də bizim dövrdə var idi, mənim indi var, yoxsa yoxdur. Görürdün, oğlan qabağa gəlmir, deyirdin ki, xalam oğluna verdilər. Elçini tezləşdirirdik, tez gətirirdik. Nə deyəcək? İndi iki qızla bədbəxtlər nə deyəcəklər? Əmmə oğlu, dayım oğlu, üç onlar getdi. Dayı oğullar qaldı belənsinə. Yenə görürdü, dayı oğlu bir işləmir, gücləmir. Adam verirdi öz qızınki, cəhənnəmə, özümüzkidir, özümüzkidir. Mənki ondan. Tardı. Mənki ondan. Tardı. Biz qutar tükəndik də, tükəndik. Yox. Xəstəliklər güya çoxdur da, xəstəlik yox. Xeyr, xanım, mən... Oğum qohuma evlənəndə deyirlər, xəstəlik yox. O da düz deyə, o da düz. Xanım, xəstəlik baş alıb gedir. Bəlkə də korona bu qohumlardan irəli gəldi. Xanım, onunla bağlı deyilir. Onunla, adam necədir? Qohumundur da, qohum qohuma bazı qardaş gözü ilə baxar. Xanım, mənim sualım... Mən də o vaxt istədiyə, bibim oğlu istədi mənə. Dedi, mən də ağla vurub onu bibimlə, belə zəhləm gedir. Yaxşı da getməmişə, bibim gəlin saxlayandı, iki dəfə boşanır. Gözü ilə bir məndə idi, nədə idi. Sualın nə idi, bazı? Hələ, ona görə mən gedmədim ki ona. Qaçma, qadir. Mənim bu gündəm məsələsi, mənim gündəmdən xəbərim var, TikTok-un içində olan var, Elvin Maskalı var ha. Xəbərləri o verir, mən yayıram qəhəm. Qohumlara, WhatsApp-da da Elvinin qoysa razı olur, Elvin Maskalı. Bəli, Maskalı. Bəli, o da onun mən... xəbərini ani moment onunla elə bir iş görür. Qohumlar mənə deyir ki, Elvin Maskalı nə bilirsən bir işlə. Birinci o məlumatı verir, mən də qrupa uçaq verir. Cüyü yayırsan. Cüyü yayıram Azərbaycana və məndən Elvin Maskalı. Cüyü yaxşı xəbərlərdir, düb. Elvin, elə bir Azərbaycandan yayır, sadə bütün qohum-əqrəbəyə yayıram. Sonra azı mən şeylə, bəzilərinin TikTok-u yoxdur da. Ay, o da avtomatik xəbər verir. Simsiz teleqraf sizə deyilər. Simsiz, o nədir? Yox, indi o işləmir, gözlə. Bu qəhvi izləyəcəksən, əgər qəhvi, 10 qəhvi, bu da... Burada deyir, onu vədə oyunlar baxıram reportajlara. Bəli. Yaxşı mənə tutdun. Bir kişi deyir ki, 10 qəhvidir. Nədir ki, 10 qəhvi? Hə, belə baxanda 10 qəhvi heç bir şeydir. Bəli. Siz rayonlar bahalaşdıyır. Burada bunları dörəm mən. Bakıda görsənirəm. Görkəmcə Bakı, amma Lənkəranlıyam. Lənkərana getməyim oldu 12 mən. İndi bir xızan evdən gəcək. Hədə ondan sonra biz hələ turizm şirkətində anlayacaq, Türkiyəyə gedərik də. Buradan bura olma. Hədə bir de 12 evdə bizə nə gedək? Hələ elənsinə yığışa gedək Türkiyəyə, ora, bura, bir şey. İndi bundan sonra buradan Lənkərana getmək, hələ Türkiyəyə getmək kimi bir şey olasaydı. Qutan qahəsrət qaldı, tərəfdə yaxşı oldu, o məqrəbə də gəlmə. Yaydı, canım çıxır qoxuna da, qızar, ver, bunları yer ver. Yaydı, biz otel işlədirəm də. Neydi? Motel, motel. Evin moteldir də, gəlirlər, gedirlər, gəlirlər, gedirlər, sonra dağımda da verir sözlə. Sualın nə idi? Bu isə mən bütün məlumatları verdim. Bu 10 qəpik biz ot qoyduysa, mən indi evdən 3 nəfər, əgər gedəcəyəmsə metro ilə, hə, taksiyə minib gedərəm. Taksi də mindi hara, ağ qırmızı taksidir. Bax, mənə ağ qırmızı taksidə yoxdur. Bizə kişi də istədi maşın, gözü götürə bilmədi. Baha, baha, kişi necə maşın? Qısa 62 minə maşın ol, ha? Kişi onu alıb taksi, taksi sürsün, dedi, mən onu, öbür illərimiz taksi şey bulu verdi, maşın bulu. Ev almır, gidə gidə girişir maşına da. Gözlə. Bizim işi yoxdur axı. Kişi ancaq maşın sürməklə evə baxırdı. Ay xanım, ay sənə qurban, sualımı verə bilərəm? Buyur da, mən danışmışam ki. Mən Sara YouTube kanalından xanımlarla sorğusuna keçirəm. Ay xanım, başıma dönüm. Qadir, qabağa keç. Qadir, indi bu zırıldayca maşın sürəcəyiz, bizim çox belə etsə, inansan, Şirin bizdə xəbəri yoxdur, yay gəldi küçələrdə. Qarışqa basıb sizi xanım. Hə, olar, qarışqa ağacdan tükürdü, mənə basmasın, Şirinləm, Şirinləm də, qarışqadır, hinduşqadır, hər şey mənim üstümə çıxır. Xanım, ay xanım, başıma dönün. Hə, adın dedin ki, nə idi? Sara, sizin adınız nə oldu? Nəzəkət. Hə, Nəzəkət xanım.
bir gün Qabil dərmin adı. Qabilin arvadı Nəzakət uşağın adı ona uyğun Qadir qoymuş. Hə, lap gözəl. Hə. Nəzakət xanım, bir günlük zombi olsaydınız nə yeyərdiniz? Nə olsaydı? Zombi. Kimi yeyərdiniz? Qaraciyər yeyən adam yeyirmiş. Mən niyə adam yeyirəm? Qaraciyər. Nə olsaydı zombi? Zombi, zombi. Adam yeyən. Bəli. O iki dənə dişi çıxıra burada. Hə, ay sağ ol. Bundan mən olsaydım. Hə, bir günlük olsaydınız kimi yeyərdiniz? Hə? Qaynana. Allah sizə mübəsi, niyə? Verməyin. Efirə? Efirdir bu. Onu belə məhv verəyəm, qanun içərəm onu. Hərdəm özümü vampir hesab edəyəm ki, bunu qanun versəydilərə. Ah, çəkərdim başıma. Bu da bir belə, bir belə mənə otlar qoyub. Zombi olsa, bəli. Onu da məhv verəyəm, deyərəm mən yeməmişəm. Allah gözəl. Zombi olacaqsa bir gecəlik, bir gündüzlük olub. Ay, sağ ol. Qaynanəmi yiyin, baldızımı da öyrənsin. Ortadan yox olsun. Cinayətin izi bilinməz. Bəs nə? Lab ən gözəl təmiz. Onu yiyərəm. Mənim qaynanəmi tanıyarsan, bəlkə də. Kimdir ki? Yox, rayonları tanımıyorum. Bəs Azərbaycan paytaxtı aradı xanım. Fikir məni götürdü. Sən dəlisən. Məni vampir elədi, sonra deyə Azərbaycan. Azərbaycan paytaxtı stolistin salat. Azərbaycan paytaxtı? Bəli, stolistin. Bizim də salat dörü, bizdə mimoza zatdır. Stolistin salatdır. Mimoza dəqiq bizimkidir. Yox, bizdə olsa kişat da olur, çoban yastığı, çoban salatı. Ha, bir dənə varımızda da çoban salatı. Bir də stalinistlikdir, onu da kesilmişik öz adımıza. Ruslar da... Azərbaycan... Çoban salatı bizim varımızdır, mimoza bizdiydi, şuba. Ha, bir də şey de... Ölürəm, ölürəm xanım, ölürəm. Ölmə, övəmişdim, hamı ağlayırıq. Bir də gəlin içində, ən zəhəm, mən biri görür belə idi, ən zəhəm. Mimoza salatı. Xanım, mən Azərbaycan paytaxtı deyirəm, paytaxt salat deyirəm. Paytaxt salatı, stalisini, stalisini deyirlər ona, amma paytaxt salatı yaraşmır. Paytaxt, stalisini de salat. Aha. Şey izlədilər, qaroqdur, xırda-xırda xiyar doğru izlədilər. Xanım, Azərbaycan paytaxtı, haradır? Stalisini salat deyirəm. Hə, çoban salatını deyim sənə. Hə, doğru, hər şey xırda-xırda. Evdə nə tapdım, pomidordur, xiyardır. Hamısını qatıb vış-vış-vış elətdirdim, qoydum bir xalda elətdirdim, qoyub bir dəmə alsın. Şey, suyunu bıraxsın, özünü bıraxsın. Şorbalıq da qoy, kifalın şorbalıqı da şey yox, kifalın çəkilir, bura şorbalıqı da qoydum qarpız da yanında. Cəvlə qoyacaq, gidin getirdə, Allah Allah olsun, ürəyim istədiyi. İndi gedib bunu sacda qovuracaq, yine nə dedim ki, qara ciyər alacaq. Gidim sac almışı qovuraraq, kişi gecənin bir yarısı yerində məni oyadı ki, səhər ondan pirəşki də eləyərsən. İstədim ağzının üstündə gecə, yer çırpam ki, Şəhər, deyir ki, ondan pirəşik elə. Bu da belə burda pirəşik, hə. Ciyər pirəşik, deyir ki, ciyər axşam eləyəcəm, gələrsən. Deyir ki, tər tökə tökəm, hə. Oturum şey eləyim, zaman bunu tapmır biz. Pirəşik eləyəm. İçinə qoyur. Bu, sən deyir mənə, az, gələ bunu bir şey içinə qoyam yiyəsən, türkün məsələ. Qovururam yiyilə, yox, dədəsim, bunlar belə axşam bal dəsələsə, acından ölür də mən gələndən, gələndən, mən ayağım yüngün dişi olub, qaynənəm daşı, belə olmuş, belə olmuş, belə yalan deyirik. Acından ölənlər. Ha. Acından ölənə qışlarım da tumanlı olur, elə bir dəniz istəyir ayaqlarım. Çünki hər il dənizə girirəm bura qədər. Ağrıyanda da bura qədər dizim ağrıyır. Sən ol bura qədər gir. Ağramayacaq bədənin. Qollar baba turamlaşır, görsən? Bədənim qum istəyir. Qum istəyir, uzağın məni bura qədər basır. Kişi aparır da, deyirəm mənə quma baxsın, o da yarım metrə qazır. Deyirəm evi dişlərin oğlum, mən burdan çıxaram. Niyə dizəni bastırır? Mənə bastırır, elə bizə... Acun sənə dayan etsin. Xanım, hər vaxt məni rastlaş. Özün dinən filan yerdəyəm, keçəcəyəm. Gəlim oradan keçim hesabla. Yaxşı, nömrəmi verərəm. Saçlarımı töksəm, heç kəs məni tanımayacaq. Var, bir dənə bax, dəyişkənliyə var, həmişə yoldaşım mənədir bu. Aa, oldum başqa yerdə. Başqa yerdə. Töksəm, heç kəs bilməyəcək. Hə, nəsə, dənizdə qalmışam. Kişi yarım metrə qazır, atır məni onun içinə. Gəlirlər, simirlər, oradan çıxa bilmirəm. Bastırırlar məni qurma. Deyirəm, mədə evi tıklanırlar. Mənə qəbir qazmayı var, bir az günə dəyim, bir şeydir. Çıxıram orada, deyir ki, bəsdir, dayı, suya girməyəm. Hə, suya ayaqlarımız adını soxuram, ancaq avarayam, sayam, 1-2-3-4, 1-2-3-4 uşaqları sayıram, kişini sayıram, kişini. Kişi də orada hoqqa verir, dənizdə iki dağ xanım, xanım. Fıraya kimi fırlanır göm elə, sən hələ göməyibə yaraşır, qanun da məndə kimi bir hamilədir. Elə bilir ki, zaman qızlar olmaq. Hələ mən Qadirə qalır ki, yoldaşım qalırlar, Qabilə qalırlar. Hələ Qadir də öz gününə qoyur, aparır orada uşağı bastırır. Xanım, Azərbaycanın paytaxtı Bakıdır. Siz mən nə dedim, Gəncə dedim, əvvəl Gəncə olub, indi Bakıdır. Siz bəyatanda paytaxt salatı deyirsiniz Azərbaycan. Salat başqa bir şeydir, paytaxt başqa bir şeydir. Bakıda yaşayırdım daha, paytaxtda qalılıydı. Hə, sağ ol. Qovma qarabə deyilə bir kefə edirəm, gəzirəm dolan. Parkda can verirəm, bu da evimə yaxındır. Hə. Canım burada çıxıb, bu skamekaya bax. Deli olsa, yuşu, biz bundan bara, bu mənim nə dərdlərimi eşidir bilsə. Hər bir anımı bilir. Şirbaşı. Uşaqları burada böyütdüm, burada hamilə qaldım, burada uşaq böyütdüm. Burada hamilə qaldım. Əvvəl gəlin gəldim, oturdum burada.
Bir uşağı doğurdum, gətirdim. Hamile oturdum, uşağı oturdum, bir şey dedim. Bu skameyka var ha. Yani ki neler görürüm. Benim bütün hayat hekayemi bilir. Bilir ama Allah bilir. Burada o kadar yoldaşım gel, burada böyle bir şey söyleyeyim. Dibe becermiş, yedim şabat. Üzüm de bu yüzümü severim, bu yüzümü severim, bu yüzümü severim. Bu yüzümü severim. Akşam oldu barışın benimle. Fikir başı var. Akşam oldu her şey getirdim. Ey sen çok hızlı değiller, sen çok hızlı. Ki zırt beni çok hızlı. Çok güzel kanunsun. Gündüzü söy, akşam beni çok hızlı. Akşam öldü derdim. Olan oldu keçen geç. Keçil. Kadınlarda ne keçir bizde o keçi? Ha yara kimi kalıp düğünlüğü burada. Kocalığı gözlerim. Kocalığı gözlerim. Oh. Başını oynatacaksın. 15 yıl bağlayacağım onunla. Oh. Benden tez kocalır. Üskünde değil, nere günde de. Ha, ben de kıskanır. Hanım siz yürüyün. Qadir hanım, Qadir'i bir tane tap. Sizin, Qadir'i tap. Hanım siz yürüyün. Səsdə Qadir'i, səndən qorxar Qadir'i səsdə. Qadir, mamavın yanına gəl. Qadir, mamavın yanına gəl. Kay, bu ne sözdür? Kaykayla gedir ki. Kaykay, hadi kaykaya zaten hamışam. Vesibet, kaykay. İndi olan hamısını ben belimi atacağım. Vesibet bir yanda, kaykay bir yanda sürür her şeyi. Gide gide de indi ikiden maşına mindireceğim Qadir'i. Ha, çok sizin yürüyünüz oldu ben bu. Parkta da her şey bağlaşır. Bunu ona demek istedim ki, hükümete seslenirəm buradan ki, parkta her şey bağlaşır. Popcorn nedir 2 manata? Beyblə. Popcorn verirler size. Sağ olun hanım. Yine de sizinle... Qadir'i səsdə. Qabağa gelsen Qadir'i səsdə. Oldu, sağ olun. Namun səni cirazı. Sağ olun. Səsdə Qadir'i.